Rusiyanın öndə gedən teleproqramları 27 sentyabrdan bəri Ermənistanı məzlum kimi, Azərbaycanı isə müharibə pərəst kimi təqdim etməsi azərbaycanlıların dövlət səviyyəsində narazılığına səbəb olub. Bu geniş izləyici auditoriyasına səbəb olan 60 dəqiqə, Vecher s Vladimirom Solovyovum, Vremya pokajet kimi proqramlarda xüsusilə müşahidə olunur. Ermənistan atəşə məruz qalıb. Atəş Rusiyanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı üzrə tərəfdaşına açılıb. Moskva müharibəyə qatılmalıdır və tərəfdaşını müdafiə etməlidir. İravanı. Yahudi əsilli rusiyalı jurnalist Vladimir Solovyovun bu münaqişəyə bir tərəfli mövqeyi də Rusiyada anlayışla qarşılanmır. Əgər Qarabağ erməniləri o torpaqları kimdənsə alıbsa, o yalnız Nuh ola bilər. Çünki məncə onlar o ərazilərdə elə o vaxtdan yaşayır. İlk gündən Azərbaycan Stepanakerdi və Şuşanı atəşə tutub. Bu şəhərlər sizin fikrinizə görə Azərbaycan torpaqlarında yerləşir. Bu halda başa düşmürəm, niyə onda Azərbaycan sizin Xankənd dediyiniz öz ərazisini vurur? Qarabağ münaqişəsindən danışanda mütləq qeyd etmək lazımdır ki, bu, əsrlərcə və son 30 il ərzində etnik münaqişə olaraq erməni xalqının faciəsi ilə bağlıdır. Azərbaycanın 30 il ərzində işğala məruz qaldığını unudan tokşolarda nə 20 yanvar, nə Xocalı, nə Ağdaban, nə də ki digər faciələr işıqlandırılmır. Rusiya mediasında diqqəti daha çox ermənilərin qırılmasına yönətməyə çalışırlarsa, demək mövcud olan maraq yalnız onların sağ qalmasıdır. Некоторых российских каналах мы видим оголтелую антиазербайджанскую пропаганду, фальсификацию, манипуляцию. Несбалансированный состав участников ток-шоу, когда оскорбляется азербайджанский народ, оскорбляется президент Азербайджана на ведущих российских каналах, это, конечно же, не добавляет авторитета России. Maraqlıdır, Rusiyanın prezident administrasiyası kütləvi informasiya vasitələrində baş alıb gedən erməni pərəstlik barədə nə düşünür? Diqqətinizə çatdırım ki, siyasi verilişlərə mənim kimi ziyalı, tarixi bilən, qonaq gələndə digərləri onu təkliyir, fikirlərini tamamlamağa imkan vermirlər. Gələn politologlar verilən tapşırığı yerinə yetirərək qəzəbli, qərəzli danışır, çünki məqsəd həqiqəti üzə çıxarmaq deyil, pərt etməkdir, ləkə yaxmaqdır. Və burada erməni lobbisi çox güclüdür. Solovyov, Sakalovski, Zatulin və digərləri, baxın, onlarda nə qədər qəzəb, hiqqə və nifrət var. Çünki onlar Rusiya Federasiyasının əleyhinə işləyir. Bəzən də onlar Rusiyaya xələl gətirəcək hərəkətlər edir. Rusiya cəmiyyəti bu cür proqramlardan narazıdır. Çünki bu verilişlərdə kim nə qədər pul qazandı söhbəti gedir. Bu insanlar Rusiya dövlətçiliyinə xidmət etmir. Professor xatırladır ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının heç bir rəhbəri, naziri ermənilərin onlardan gözlədiyi mövqeyi tutmadı. Mətbuatda artan təxribatlar da elə burdan qaynaqlanır. Məndə olan məlumata görə prezident administrasiyasında Margarita Simonyan kimilərin fəaliyyətini yatırmağa çalışırlar. Simonyanı həmən yerində otuzdurdular və Dağlıq Qarabağ münaqişəsi haqqında işləməyə qadağan etdilər. Solovyovsa axşam bir cür danışır, səhər başqa cür. Çünki axşam danlanır, səhər də Vest FM radiosunda deyir ki, Türkiyə bizim dostluq edəcəyimiz bir ölkədir. Bunlar satqın siyasətçilərdir. Lakin siyasi lobbi güclü və miqyaslı olduğu üçün ona qalib gəlmək elə də asan iş deyil. Valdayda çıxış edən Rusiya prezidenti Sumqayıt hadisələrini dilə gətirəndə əslində bunu ermənilərə yem kimi atdı. Əsas fikirsə, işğal edilmiş ərazilərdə 30 il belə davam edə bilməz cümləsi idi. Lakin onun bu sözünü arxa plana ataraq mətbuatda yenə də özlərinə sərf edəni dedilər. Lakin Rusiyada bir söz sahibi var. O da Putindir. Onun da fikri bəllidir. Səidə Bəkir qızı Günay Namazova, Baku TV.